Hər vaxtınız xeyir olsun, Kanal 13 Efrində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyəni paylaşmağı unutmayın. Ali Məhkəmənin bugün keçirilən plenum iclasında Real Partiyasının sədri İlqar Məmmədova bəraət verilib. İlqar Məmmədovun vəkili Fuad Ağayev açıqlamasında plenumun qərarına əsasən Ali Məhkəmənin Cinayət Kollegiyasının, Şəki Apellyasiya Məhkəməsinin qərarları və Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmünün ləğv edildiyini, həmçinin cinayət işinin icraatına bəraət verici əsaslarla tam verildiyini bildirib. Plenum iclasında Məmmədovun həbsdə qaldığı müddətə görə 234 min manat kompensasiya təyin edilib. Xatırladaq ki, İlqar Məmmədov 2013-cü ilin yanvar ayının 24-də İsmailıda baş vermiş kütləvi ixtişaşların təşkilində ittiham olunub və Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 7 il azadlıqda məhrum edilmişdi. İlqar Məmmədov 2018-ci il avqustun 13-də isə şərti azadlığa buraxılıb. Bugün Ali Məhkəmənin plenumunda hüquq müdafiəçisi Rəsul Cəfərovun da barəsində olan hökmlə bağlı işə baxılıb. Qərara əsasən Ali Məhkəmənin plenumu yeni açılmış hallarla bağlı Rəsul Cəfərovun barəsində qəbul edilən məhkəmə qərarlarını ləğv edərək, təqsirliliyi sübuta yetirilmədiyinə görə bəraət verici əsaslarla iş üzrə icraata xitam verilib və mənəvi zərərə görə 57.400 manat kompensasiya təyin edilib. Xatırladaq ki, İnsan Haqları Klubunun sədri Rəsul Cəfərov 2014-cü ildə QHT-lərə qarşı cinayət işi üzrə həbs olunub. O, Cinayət Məcəlləsinin 179-cu mənimsəmə və 313-cü sənədləri saxtalaşdırma maddələri ilə ittiham edilərək, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 6 il 6 ay müddəti azadlıqda məhrum edilib. Bakı Apellyasiya Məhkəməsi onun cəzasını 3 ay azaldıb. Hüquq müdafiəçisi 2016-cı il martın 17-sində Prezidentin əf sərəncamı ilə azadlığa buraxılıb. Aprelin 22-sində Azərbaycanın İranla sərhədində narkotik qaçaqmalçıları ilə atışma nəticəsində bir qaçaqmalçı ölüb. Azərbaycan Dövlət Sərhəd Xidmətinin aprelin 23-də yaydığı məlumatda Azərbaycanın Dövlət Sərhədinin Yardımlı rayonu Daşkənd kəndi yaxınlığındakı ərazidə pozulması müəyyən edilib. Sərhədi 3 nəfərin pozduğu bildirilib. Sərhəd pozucularına qarşı silah tətbiq olunub və onlardan biri ölüb. Digəri ikisi geriyə, İran ərazisinə qaçıb. Sərhəd xidmətindən verilən məlumatda hadisə yerində ümumi çəkisi 2 kilogram olan həşiş qətranına bənzər narkotik vasitə, 1 ədəd lüləsi kəsilmiş qoşa lülə of tüfəngi və 6 ədəd patron aşkar olunduğu bildirilib. Hadisə ilə bağlı İran tərəfin sərhəd nümayəndəsi ilə görüş keçirilib. İki ölkə sərhəd təhlükəsizliyi məsələlərini dəfələrlə müzakirə etsə də, demək olar ki, rəsmi mənbələr hər həftə İrandan gətirilən narkotik vasitələrin tutulması barədə məlumatlar yayır. Bununla yanaşı İranla sərhəddə silahlı insidentlər zamanı Azərbaycan sərhədçiləri də daxil olmaqla bir neçə nəfər ölüb və ya yaralanıb. Ölkə ərazisində tətbiq edilmiş xüsusi karantin rejimi ilə əlaqədar 22 aprel 2020-ci il tarixindən 23 aprel 2020-ci il tarixinə dək olan müddət ərzində Dövlət Yol Polisi əməkdaşları tərəfindən görülmüş işlər barədə məlumat açıqlanıb. Dövlət Yol Polisindən verilən məlumatda koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə tətbiq edilən xüsusi karantin rejiminin pozulmasına görə gün ərzində Respublikanın avtomobil yollarında nəqliyyat vasitələri ilə hərəkətdə olan 1208 nəfərin inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə inzibati məsuliyyətə cəlb edildiyi bildirilib. Ümumilikdə isə 1 aprel 2020-ci il tarixindən bugünə qədər Respublikanın o cümlədən paytaxtın avtomobil yollarında xüsusi karantin rejiminin pozulmasına görə 36.364 hərəkət iştirakçısı inzibati məsuliyyətə cəlb edilib. Ali Məhkəmənin plenumu ölkədə koronavirus infeksiyasının yayılması təhlükəsinin qarşısının alınması məqsədi ilə məhkəmələrdə həyata keçirilməsi zəruri olan tədbirlər haqqında qərar verib. Qərara əsasən Azərbaycanın bütün məhkəmələrinə təxirə salınmaz qaydada baxılmalı olan yaxud məhkəmə baxışının keçirilməsini tələb etməyən işlərə baxılması istisna olunmaqla, icraatlarında olan digər işlərə baxılması müvəqqəti olaraq 4 may 2020-ci il tarixinədək təxirə salınması tövsiyə edilib. Koronavirus infeksiyasının yayılması təhlükəsi tam aradan qaldırılmadığından Azərbaycan Respublikası Ali Məhkəməsi plenumunun 19 mart 2020-ci il tarixli qərarı qüvvədən düşmüş hesab edilib.
Hazırki plenum qərarının 23 aprel 2020-ci il tarixindən 4 may 2020-ci il tarixədək qüvvədə olması təsbit edilib. İran Xarici İşlər Nazirliyi Amerika Birləşmiş Ştatlarının hədələri və bu ölkə qüvvələrinin Fars körfəzində İran sərhədinə yaxın bölgədə təhlükəli davranışları ilə bağlı Tehranda İsveçrənin işlər vəkili vasitəsilə Amerika Birləşmiş Ştatlarına etirazını bildirib. Etiraz notasında Amerika Birləşmiş Ştatlarına dənizçilik və gəmiçilik sahəsində mövcud olan beynəlxalq qaydalara əməl etmək xatırladılıb. İran İslam Respublikası özünü müdafiə etməklə yanaşı, Fars körfəzi və Oman dənizində hər hansı qərəzli addım və hədəyə cavab verəcəyini bildirib. İran Xarici İşlər Nazirliyi Amerika Birləşmiş Ştatları Prezidenti Donald Trumpa dünyanı və bölgəni koronavirusun bürüdüyü bir zamanda Amerika Birləşmiş Ştatlarının hərbi qüvvələrini bu epidemiyaya ən çox yoluxmuş ölkənin daxilində virusla mübarizəyə cəlb etməsini tövsiyə edib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.